sevgi mezarda, ürey azarda, ahır pazarda satıldı namus. Ne kaldı yatta, mehbet atta, ayaklar atta, atıldı namus. Üreyler yara, taleyler kara, namussuzlara kuduzdu namus. Satanlar satır, alanlar alır, para gepiydi, ucuzdu namus. Ne kaldı yatta, mehbet atta, ayaklar altta, atıldı namus. Üreyler yara, hey taleyler kara, namussuzlara ziynetti namus. Geyretti namus, bize Tanrı'dan neymetti namus. Sevgi mezarda, ürey azarda, ahır pazarda satıldı namus. Ne kaldı yatta, mehbet hatta, ayaklar altta, atıldı namus. Bugün Galip'le danıştın? Danıştım. Ne dedi? Ne vaxt arvadını evden rədd edəcək? Onu evden kovmak istemir. Bir yerde yaşayacaklar. Ne? Bu necə ola bilər? Onu necə bağışlaya bilər? Bəsdir. Zərnigar, bax sən yenə səbləşirsən. Bu gedişlə balamız bütün dünyanın problemlərinə dözə bilməyib, doğulan kimi dil açacaq. İndi zarafatın yeridir. Bəs dava şavanın yeridir? Sən axı niyə özgə ailənin işlərinə müdaxil eləyib əsəbləşirsən? Özgə ailəsi deyil, qardaşımın ailəsidir. Düzdür. Qoy necə yaşayacaqlarına özləri qərar versinlər. Yox. Burada başqa məsələ var. Gəlin elə belə deməzdi ki, qoy özü qərar versin. Onlar qardaşıma nəsə eləyirlər. Nə demək istəyirsən? Nə biləm, axırı nəsə eləyiblər, dilini ağzını bağlayıblar. Yoxsa qardaşım ömrü boyu arvadını buna görə bağışlamazdı. Mən qardaşımı yaxşı tanıyıram. Qulaq as mənə. Sənə bir acı həqiqət deyim. Qardaşının elədiyi işlər bumerang kimi elə özünə qayıdıb. Ona görə də indi dili qısadır. Sən nə demək istəyirsən, Yasin? Bilmirəm, qardaşıma dostsan ya düşmənsən. Mən olanı deyirəm. Qalib də elə mənlə həmfikirdir. Yasin, deyəsən sənin ağlın əməlli başda qaçıb. Qalib kişidir. Xəyanət eləyibsə, ona göz yummaq olar. Qadının xəyanətini isə bağışlamaq olmaz. Qadın üçün bu günah sayılır. Mənə bax, ay qız, bəsdir daha. Səni başa salana kimi, saçım ağardı ye. Qulaq as, nə inir özü bilər. İmumiyyətlə, Qalibin ailəsinə burnunu soxma, onları narahat eləmə. Söhbəti burada bağla. Onsuz da yazıq fikir eləyir, başa düşdün? Axı... Axısı maxısı yoxdur. İmkan ver, bir tikə çörək yiyim. Ye də, götür ye. Bir kəlmə deməyə də imkan vermirlər. Gözəldi. Kim? O qızı deyirəm. Gözəldi. Yoxsa bəyənmədin? Bəyənmədim. Bəyənməsən də evlənəcəksən, hə? Sən nə istəyirsən? Axı özün mən evlənməyə məcbur edirsən, Dilnaz. Anana görə məcburuq. Yoxsa nə bilirsən, bunlar mənim rəyimdən deyil. Bilmirəm, bunu öyrənməyə gəldim. Dilnaz, sən nə danışırsan? O qızın heç üzü də yadımda qalmayıb. Ümumiyyətlə, o qızın ağlı başında deyil. Boşanma barədə çox düşünmüşdüm. Ancaq
ikinci evliliğin benim hiç aklıma gelmezdi. Axı kimin ağlına gelirdi ki? Yaxşı. Neyni, başka ilacımız yoktu. Anan seni evlendirmeyince el çekmeyecek. Yaxşı, onda bu mevzunu bağla. Bu gedişle evlenene kadar beni dəlileyeceksen. Ben sadece ailemizi, evladımızı, xoşbəxtliyimizi koruyup saxlamağa çalışıram. Ben başka hiç ne istemiyorum. Axı sen özün bunu bilirsen azizim. Mətbəxtdə işin qutardı? Hə, qutardı. Yaxşı, gəl onda keçək içəri. Gəl. Gəl, əzizim. Ad günün mübarek. Bana hediye vermiştin daha. Sana verdiğim hediye üreğimci olmadı. Altak. Çok sağ ol. Tak bakak da. Onu çıkar, ver bana. Eğer düzünü desem, bu sene daha çok yaraştı. Qara rəng ümumiyyətlə geyiminə de uyğundu. Bax belə, beğendin? Bunu isə götürüm, yığışdırım. İstəsən lap tuğluya da bilərsən Gülnara. Bugünkü hadisə bir təsadüf idi. Mən özüm də onu otaqda görüb təəccübləndim. Ona görə onun hədiyyəsini taxıb evə gəldin, əlişir. Desəm inanmayacaqsan. Bugün elə ağır gün olub ki, saatin qolumda olduğunu tamam unutmuşam Gülnara. Yaxşı, elə hesab eləyək ki, inandım. Ha, tək gəlmisən? Hə, yeməyini yedin? Kızın hardadır? O gəlməyəcək. Niyə? Qorxur. Ona görə o evdə yaşamaq istəyir. Sən ona demədin ki, icazə vermişəm? Abdullah, o səndən qorxmur ki. O Hilalədən qorxur. Hilalə indi yoxdur axı. Qızına de, evinə qayıtsın. Gözəl bura qayıtsa, onda Hilalə də evə qayıdacaq. Heç xəbərin də olmayacaq. Boş-boş danışma, bəsdir. O axı tək qalmırdı. Neçə vaxtı tək qalır, nə oldu? İfritələrin evi tərk eləyən kimi qızın yadına düşdü? Narahat olma, mən özüm onun qeydinə qalıram. Orada sakitlikdir. Özün görürsən. Heç bir problem yoktu. Galip! Galip! Geldim. Necəsən? Əlişir. Ərin evdə deyil. Nə olub? Çağır onu görüm. Ona sözüm var. Yaxşı. Boy, boy, boy. Görün kim gəlib. Xoş gəlmisən, səfa gətirmisən. Nə yaxşı gəlmisən. Gəl, keç içəri. Oturaq, çayı çək, dərtləşək. Hə? Mənə bax görüm. Sən artıq həddini aşırsan. Məndən nə istəyirsən, hə? De bilək, nə istəyirsən? Səndən heç nə istəmirəm. Öz uşağımı istəyirəm. Uşağın atası mənəm. Necə?
Danışıqla fikir ver, alçaq! Nə ağzına gələrək əlinsən? Kəs səsini! Əlinsək! Bıraq deyirəm! Get buradan! Deyəsən, sənin xəbərin yoxdur ha? O uşaq mənimkidir. Ay, səni şərəfsiz! Səni burada tirtap eləyəcəm! Görün, sən qarışma! Şərəfsiz! Mən düz deyirəm. İstəyirsənsə, DNT müayinəsindən keçək. Hünərin çatır, hə? Alçaq, sənin tamam ağlın qaçıb. Əməlli başda ağlını itirmisən, qalib! Sakit olun, xayiş edirəm. Əlişir, çıx get buradan. Mən olanı deyirəm. Yaxşısı budur. Sən bir də gözümə görünmə, yoxsa səni mən... Ana! Burada nə işin var? Gedə və, girə və, tez ol! Məni başa düşdün? Bir də gözümə görünmə. Sən əmə ana dedi. Görəsən, kimin uşağıdır? Mən heç nə başa düşmədim. Sənə bu problemlər lazımdır, Qalib. Mənə ağıl vermə. Get, tez ol. Axı, sənə görə narahatam. Sənin işin gücün yoxdur. Bir fikirləş də. Onlara bu qədər elədiklərindən sonra sənə uşaq verəcəklərini düşünürsən, hə? Nə baş verdiyini sən hardan bilirsən axı? Falçısan hər şeyi biləsən, hə? Bilirəm. Gözəl mənə olanların hamısını danışıb. Dedim, get gir otağına, tez ol. Başımı ağrıtma. Xayiş edirəm, Qalib, biraz fikirləş. Dedim, yum ağzını, rədd ol otağına. Neçə dəfə eyni sözü deməliyəm axı. Get, tez ol. Valla, sən heç düz eləmirsən. Mən səni düşünüb deyirəm. Mənə heç zəng də vurmayıb. Bu ifritə indi də teleqramda yazmağa başladı. Yazıq, heç cavab da yaza bilmir. Əcəb oldu sənə. İfritə, bilə-bilə məni qıcaqlandırmağa çalışır. Yaramaz. Necə də evə tez qayıtdı. Qızım. Hə, anacan. Yorulmayasın, ay gəlin. Sağ ol, anacan. Gəlin, ərin hardadır? Bir tikə yemək də yemədi. Hə, Əlişir səhər tezdən evdən çıxıb getdi. Səhər tezdən hara gedib, qızım? Bilmirəm, soruşdum, amma demədi. Hə, keyfi yaxşı idi? Çox yaxşı idi. Əlbəttə yaxşı olacaq. Sən axı evinə qayıtdın, əziz qızım. Sağ olun, anacan. Hə, yeri gəlmişkən. Sənə bir işim düşüb. Buyurun, eşidirəm. Nadirə ilə barışdınız? Hə, heç bilmirəm. Ondan oturub danışmağa imkan olmadı. Onun üçün elçilər gələcək. Sənin köməyinə ehtiyacın var. Dedim, bəlkə oturub biraz danışardız. Baxma, hər halda rəfiq olmuşsuz. Bəlkə səndən açıq danışdı. Yaxşı. Sağ ol, qızım. Sonra olanları mənə danışarsan.
Yaxşı anacan. Allah razı olsun. Yaxşı. Oldu. Xoş gəlmisən. Ha, xoş gördük. Necəsən? Bizdən qaçandan bəri necə yaşayırsan, ha? Ha, sağ ol, Allaha şükür. Necə deyərlər? Qonağa üz versən, taxta boğçanı gəzər. Evin rahatlığının yerinə heç nə vermiş. Ha, düz deyirsən. Çayını iç. Açsan, yemək istəyirsən? Mən qəstən evdə yemədim ki, səhər yeməyini sənlə birlikdə yeyim. Ay, onda indi durub hazırlayaram. Otur, görün biraz danışaq, söhbət eləyək. Elə bilirdin, qızından canını qutardın, məndən də canını qutaracaqsan, hə? Ona sözdə deyirsən, ayıb deyil, Abdullah. Axı, gedişimin səbəbini sənə demişdim. Ha, demişdin Risalət, demişdin. Lakin mən sənsiz o evə alışa bilmirəm. Alışarsan. Yavaş-yavaş alışarsan. Bundan sonra qulağın da dinc olar. Sən iki arvadın arasında əlacsız vəziyyətdə qalmışdın. Qulaq as. Sənin yanında özümü yaman günahkar hiss eləyirəm. Dünən qızın zəng eləyib, bütün hirsini mənim üstümə tökdü. Hə, Hilalə? Hə. Yəqin, anamı evdən qovdun dedi, hə? Sən ona fikir vermə, o çox söz deyir. Dünən burada gəlmişdi. Deyir ki, mən də burada qalıram. Ay Allah. Doğrudan? Kürəkənimə lap yazığım gəldi. Sonra ikisinə də xoş getdiz deyib yola saldım. Sənə görə çox narahatdı da. Heç mənim də gecə gözümə yuxu getməyib. Hə. Onda sən bir balaca gözlə. Mən gedim sevdiyini yeməkdən bişirim. Batır? Necəsən, Əlişir? İşlər yaxşıdır. Hə, şükür. Nə vaxt gəldin? Bir az olar. Sən gecə yatmamsan? Mən gedib Qaliblə danışdım. Hə, nə dedi? Nə deyəcəyi, yenə ağzına gələni danışırdı. Susturdum. Dediyi, heç də yaxşı söz deyil, qardaş. Kim eşidib bilsə, biabıçılıq olacaq. Mən onun dərsini verdim. Dostum, sən narahat olma. Məncə bir də sənin qapına gəlməyə cürəti çatmaz. Tək ki gəlməsin. Onsuz da problemlərin əlindən tərpənə bilmirəm, qardaş. Zibilə düşmüşəm. Əşi, yenə nə olub, Anam mənə yenə evlən deyir. Necə yəni? Deyir, ikinci arvada al, hə? Hə, heç uşağın da bir xeyri olmadı. Ay, qardaş. Uşağın bir xeyri olmadı deyirsən? Olmadı. Deyir ki, uşaq öz qanından, öz canından olmalıdır. Bu uşaq ancaq arvadımı saxlamağa kömək elədi, qardaş. Əgər sən oğlunu mənə verməsəydin, biz arvadımla çoxdan boşanmışdıq, Əlişir. İnan, sənin yanında xəcalətliyəm. Qalib. Ay, Qalib. Hey, Qalib. Sənə? Ay, belim. Evdə kim var? Ay, Allah. Evi gəlib aparsalar, xəbərləri də olmayacaq. Ay, bacı,
Salam əleyküm. Əleyküm salam. Necəsən? Nə vaxt gəlmisən? İndi gəlmişəm. Darvaza açıq idi, mən də girdim içəri. Buyur. Qalib dükana getdi, indi gələr. Bəs sən? Sən nə vaxt gedirsən? Mən hara gedəcəm ki, baca? Özünü niyə gicliyə qoyursan? Öz evinə. Baca, səndən özür istəyirəm. Qalib... Qaliblən işin olmasın. Mən qardaşımı yaxşı tanıyıram. Onsuz da səni bağışlamayacaq. Geç tez bu evdən səni rədd eləyəcək. Ona görə də öz xoşunla çıx get. Elə bugün yığış get. Yaxşı? Nə fikrə getdin? Nədir, eşitmirsən? Karsan? Bu ev mənim atamdan qalıb. Sən bizim ata ocağımıza ləkə salırsan. Qardaşımla nərimi necə yoldan çıxarmısan bilmirəm, amma bil ki, bunu yerdə qoymayacam. Başa düşdün? Dərhal bu evdən çıxıb gedəcəksən. Qardaşım ya məni seçəcək, ya da səni. Eşitdin? Haqlısan. Mən razıyam. Qoy qərarı o özü versin. Nə? Mən heç yerə getməyəcəm. Nə sən, nə də ki, qardaşın məni bu evdən çıxara bilməz. Ay, sənə filan. Özünə nə hesab eləyirsən, hə? Mən qardaşının arvadıyam. Səninsə dediyin o maşın, ev, kafe. Lazım gəlsə, elə sənin yaşadığın ev də mənim ərimin adınadır. Deməli, belə çıxır ki, hüquqlarımız da bərabərdir. Sən... Başa düşmədim, sən nə demək istəyirsən? Hə? Məni çox yaxşı başa düşdün, baca. Mən burdan getməyəcəm. Əgər getsəm, onda... ərimin... adına olan... malını, mülkünü... hamısını... tələb eləməyə tam ixtiyarım var. Ay, sən həyasız ifritə. İndi sənə göstərərəm. Abırsız. Hə, mən beləyəm. Başqa sözün var? Getdi. Getdi qardaşına. Məni boşasın. Boşasın? Sən də o çox bilmiş ərinlə küçədə qalarsan. Bunu istəyirsən, bacı? Sənə bu lazımdır. Ləçər. Sənəm. Hə, əzizim. Salam əleyküm, bacı. Xoş gəlmisən. Necəsən? Nə var, nə yox? Çay iç. Bacı, nə olub sənə? Hə, Qalib, necəsən? Mən də bilmirəm. Gələndən elə keyfi yoxdur. Nə qədər deyirəm ki, bacı, gəl otur, çay iç, yemək ye. Elə hey susur. Bacı, ay bacı. Yaxşısan, bacı, bir şey olmayıb ki. Ay bacı. Yaxşıyam. Fikir vermə. Bacı, bəlkə sənin üçün qəhvə dəmləyim. Acı. Hə, dur, dəmlə. Bu dəqiqə. Doğrudan yaxşısan? Hə, yaxşıyam. Alo. Əlişir, səni narahat eləmədim ki. Nə olub, gözəl? Mən işdəyəm, eşidirəm. Evə gələcəksən? Nə olub, axı? Sənin səsin nəsə bir tər gəlir. Mən bilmirəm. Özümü pis hiss eləyirəm. Haransa ağrıyır? Dəqiq bilmirəm, haram ağrıyır. Başa düşə bilmirəm. Axı, sən nə danışırsan? Heç həkim olan adam da belə danışar, hə? Əlişir, xahiş eləyirəm, tez gəl, nə olar?
Mən ölüb getsəm, neyniyəcəksən? Hə, gəlirsən? Niyə susursan? Hə, yaxşı, yaxşı, gəlirəm. Tələs, qayış eləyirəm. Mən çox qorxuram. Qorxma, gözəl, gəlirəm. Yaxşı. Dilşad, necəsən? Mərifət, hara gedirsən belə? Aa, evə. Gəl, otur, aparım səni. Yox, mən özüm gedərəm, Dilşad. Əş, otur, evə gör nə qədər yolum var. Ha, yaxşı. Dilşad, bəlkə yola baxasam. Mən yolu sənin gözlərindən görürəm, sinif yoldaşım. Ay, səni şor göz. Sən hələ belə sözlər də bilirsən? Yox, filmdə görmüşdüm. Amma sənə görə bir neçə nəfər məni yaxşıca tənbih eləyib. Necə məyər? Kim elədi? Bir dəfə qızın, sonra da Ənvərin arvadı. Ay, onlar sənə nə deyiblər ki? Demək olar, eyni şeyi dedilər. Dedilər sənin başına pərvanə kimi dolanmayım. Ay Allah, bunların başı xarab olub. Xətrinə dəymədi ki. Əşi, yox, niyə dəysin ki? Yadındadır uşaqlıqda. Qardaşım məni döyürdü. Ona da dözürdüm. Hə, günahın var idi ki, dözürdün də. Hə, yenə dözürəm. Amma bu dəfə döyən olmadı. Kəşki elə günahım ola-ola döyülərdim. Başa düşmədim, nə deyirsən? Əslində, sənə vacib bir sözüm var. Yaxşı, nə sözüm var, de, eşidirəm. Deyərəm, sakitcə oturub danışarıq. Sənə deməli çox sözüm var. Yaxşı. Eşidirəm. Necəsən, Şəhla? Salam əleyküm. Əleykümə salam. Necəsən, Quda? Yaxşıyam. Gözəllə danışdın? Hə, danışdım. O, bugün gedib ərizə yazmaq istəyir. Hə, mən elə ona görə sənə zəng vurdum. Gedib ərizə yazmağa ehtiyac yoxdur. Mən özüm sənədləşdirmə işləri ilə məşğul olaram. Doğrudan? Əlbəttə. Yaxşı, onda biz nə etməliyik? Sənədlər hazır olandan sonra özüm zəng eləyib xəbər verəcəm. Qızın gəlib sənədə imza atsın və salam. Onda həll olacaq? Qızın boşanmış olacaq? Hə, əlbəttə. Əlimdən gələni eləməyə çalışacağam. Yaxşı, onda sonra zəngləşərik, Quda. Yaxşı. Əvvəl boşanma məsələsini həll eləyim, səndən canım qutarsın, sonra da qızını həbsə atdırım, gəl görəsən. Salam əleyküm. Necəsiz? Siz necəsiz? Mənim adım Yusifdir. Sizin vəkilinizəm. Qaynatamın dediyi adamsız? Hə, düz tapdınız. Amma yaman tez gəlib çıxmışsınız. Sizin yolunuzu görünə vaxtdan gözləyirəm mən. Bu işdə tələsmək olmaz. Cinayət işi ilə hər tərəfli tanış olurdum. Necə? Məni burdan çıxara biləcəksiniz?
Əlbəttə, bunun üçün əlimdən gələni eləyəcəm. Mən yoldaşımın həbsə düşməsini istəmirəm. Hə, bundan xəbərim var. Məsuliyyətə cəlb olunmaması üçün əlimdən gələni eləyəcəm, narahat olmayın. Sadəcə vaxt lazımdır. Hə, yaxşı. Mən indi nə etməliyəm? Sizdən əsas bir xahişim var. Müvəqqəti olaraq ananızla əlaqəni kəsinim. Nə mənada? Hələlik onunla görüşməyin. Sizlə görüşmək istəsə, razılıq verməyin, yaxşı? Şübhələnsə, onda özünüzü xəstəliyə vurarsınız. Mən çalışaram, amma burada anamın tanışları var. İndi bu nəyə lazımdır ki? Anam gözəli həbs etdirməyəcəyini demişdi. Sizin ananızın məqsədi elə gözəli həbs elətdirməkdir. Əgər birdən onunla görüşsəz, onda heç bir sənədə imza atmayın. Yoxsa artıq imzalamısınız? Nadirə, necəsən? Burada nə işin var? Nə salam var, nə kəlam. Nəyinə lazımdır? Hesab verməliyəm. Yaxşı. Bizi birləşdirən nə ola bilər ki? Bunu deyə bilmərəm, amma uşaqlıqda mənə hörmət eləyirdin. Yadından çıxıb? İndisə səndən zəhləm gedir. Bir də ki, sən hardan gəldin belə? Tez ol, çıx, ged işinin dalınca. Mən gedə bilmərəm. Çünki bu kafenin sahibi elə mənəm. Nə danışırsan? Afərin, gözəl kafedir. Nədir, burada özünü niyə düşmən kimi aparırsan, bilmək olar? Hə? Elə düşmən idi. Ha, nə vaxtdan? Mən bilirəm, dəqiq bilirəm, o uşağın atası sənsən. Hə, düz tapmışam? Hə, düz tapmışsan, mənəm. Oğlumu Batırdan geri alacağım. Belədir. Bunu əvvəldən hiss eləyirdim. Gülnarə evə gələn gündən demişdim. Ondan düzəməlli arvad çıxmayacaq. Hey, bəsdir. Danışığına fikir ver. Öz evində oturmamısan, bildin? Qulaq as. Səndən bir xahişim olacaq. Buyur, nə xahiş? Bəlkə uşaq da, Gülnarə də sənə qaldı. Başa düşmədim, sən öz gəlin bacını mənə sırıyırsan, Nadirə. O mənim gəlin bacım deyil. Heç vaxt olmayacaq. Elə onun ucbatından qardaşımın başı həmişə dərddədir. Başımıza gələn bütün bədbəxtliklər hamısı o ifritənin üzündəndir. Bəlkə də. Bir dəfə onu qaytarmağa çalışdım, amma alınmadı. İndi o məni heç maraqlandırmırdı. Mənə təkcə oğlum lazımdır. Sən yenə də bir cəhd elə. Bu dəfə mən sənə kömək eləyəcəm. Dilşah, çox sağ ol. Piyada gəlsəydim, hələ də yoldaydım. Sən də sağ ol. Mənə görə bir qulluğun olsa, yəni harasa getmək istəsən, mənədir. Heç nədən çəkinmə. Uçub gələcəm. Mən qıraq adam deyiləm ki. Son vaxtlar demək olar ki, heç yerə çıxmıram. Bir də ki, hara gedəcəm, Dilşad? Məndən deməkdir. Yaxşı, vaxtın oldu, mənə xəbər elə. Sonra danışarım. Hə, yaxşı, özündən müğayət ol. Yaxşı ol, sağ ol. Oldu, hələlik.
Salam aleyküm. Siz burada ne inirsiniz ha? Sizin yanınıza gelmişim. Başa düşmedim. Narahat olmayın. Bir işle bağlı gelmişim. Ne işleri? Muayeneden geçme istiyordum. Sonra yadıma düştü ki ele siz de hekimsiz. Ona göre de bura geldim. Burada işlediğimi hardan bilirsiniz ki? Bilirim de. Ananız sizin bayrenizde mene her şeyi danışıp. Ele korkursuz ki. Ele bil bu dege sizi yiyeceğim. Yok bacı. Ben korku veremem. Burada hamı beni tanıyır. İş yerimde benim hakkımda söz söhbetin gezmesini istemiyorum. Söz söhbet niye gezir? Narahat olmayın. Mene yardım edin. O biri meseleni ben hiç dilime de getirmerem. Yaxşı. Yaxşı. Sizin şikayetiniz nedendi? Açık danışabilirim. Axı siz hekimsiz. Mene kadın hekimi lazımdı. Yeni ginekolog. Yaxşı. Mən qadın həkimi deyiləm, amma sizi ginekoloqun qəbuluna öz tanışım kimi sala bilərəm. Problem yoxdur. Niyə ki? Sizcə bu qəribə görünməz? Mən evli adamam, uşağım var. Nəysə, gəlin mən sizə onun kabinetini göstərim, yaxşı? Bax, bu dəhlizlə gedən də soldan birinci qapıdır. Gedin. Başa düşmədim. Yaxşı, bacı. Bir də başa salıram. Bax, buradan düz gedirsiniz. Sol tərəfdən birinci qapıdır. Aydın da, bu tərəfdən gedərsiniz. Sağ olun, Batır bəy. Bu qədər utancaq olduğunuzu heç bilməzdim. Bu mənim xoşuma gəlir. Yaxşı, bacı. Sağ olun. Sağ olun. De görüm sana ne olup? Haran ağrıyır. Bilmirəm. Yəqin ürəyimdi. Ürəyin əvvəllər ağrıyıb? Yox. Sənə görə ağrımağa başladı. Əlişir, xahiş edirəm. İstəyirəm ki, münasibətlərimiz əvvəlki kimi olsun. Sən nə danışırsan, gözəl? Sənə nə qədər demək olar? Mən ailəli adamam, gözəl. Nə olsun ki? Sənə mənlə evlən demirəm ki. Axı mən əzab çəkirəm, Əlişir. Biraz mənə qarşı diqqətli olmağını istəyirəm, vəssalam. Niyə bu qədər qəlizləşdirirsən? Hı? Sən də ərli qadınsan. Yadından çıxıb, hə? Mən boşandım. Necə? Daha doğrusu tez bir zamanda Fərhaddan boşanıram. Sənin üçün bu kifayətdir? Bax, boşandın... Ya boşanmadın. Axı bunun mənə nə dəxli var, gözəl? Hə? Mənim arvadım var, gözəl. Əgər sən bir də bu mövzunu açsan, onda mən... Əvvəl arvadın yox idi. Toydan sonra, çətin zamanlarında arvadın yox idi. O vaxt sən mənə sığındın. Mən də sənə qucaq açdım. İndi də mənim çətin günümdə sən məni başından eləyirsən. Bir dəqiqə. Nə oldu, ananla danışdın? Yox, hələ imkan olmayıb. Bəs atanla? Atamla danışsam, məni bir də görə bilməyəcəksən. Çatmır da mənə. Niyə sənin ailən bizi başa düşmək istəmir? Çünki sən küçədə böyümüsən. Mən də bir vaxtlar körlanmış qızlardan idim. Məni bütün bunları deməyə məcbur eləyirsən. Yaxşı, sakitləş. Niyə istənirsən, ey?
Çünkü sözü bir dəfədən başa düşmürsən. Sən mənə daha çox əzab verirsən. Narahat olma, sən onsuz da mənim olacaqsan. Axı necə narahat olmayayım? Bu gedişlə, qardaşımla əməlli başlı dava eləyəcəksiniz. Sənə ərə gəlməyə qoymayacaq. Yaxşı da, bəsdir. Keyfini pozma. Ondansa gəl yeməyə bir şey sifariş eləyək. Yaxşı, olsun. Ya bismillah. Qulağa say, arvad. Buyur, ay kişi. O gün sən dedin ki, Dilşad Qudangilə gəlmişdi, elədi? Hə. Nə olub ki? Elə bil, öz xarabasına gəlir. Qudandan soruşmadın ki? Vay, mən bunu necə soruşum, ay kişi? Nəsə olub? Sən niyə maraqlanırsan? O gün Qudamızı... Dilşadın maşınından düşən gördüm. Yaxşı görək. Hə? Sən bir qudanla yaxşıca danış. Qoy o adam çox ələyəğə dolaşmasın. Vay, mən necə deyim, ay kişi? Elə açıqca de. Qoy ondan uzaq dursun. Sən bir danış, deyə bilməsən, özüm ondan danışaram. Ay, yox, Ənvər, mən özüm deyərəm. Qadın qadına oturub söhbət eləyərik. Sən çayını iç, soyutma. Ay. Salam, yaxşısan? Hə, sən necəsən? Nə olub sənə? Bu gəlin başımıza bəla olub, Yasin. Niyə? Sən onun yanına getdin? Getdim. Amma kaş ki, heç getməyəydim. Nə olub? Mən səni heç vaxt belə görməmişəm. Yoxsa qaliblə dalaşmısan? Yox, bu ləçər sənəm. Bilirsən, ifritənin yekəsi imiş. Yaxşı, de görüm, nə olub? Gözlərimə baxa-baxa mənə bilirsən nələr dedi? Mən evdən getməyəcəm. Neynirsən elə heç və heçmə də deyil. Çıxıb getsəm, qalibin bütün malını, mülkünü əlindən alacam. Hər şey mənə qalacaq. Nə danışırsan sənəm? Mən sənə yalan deməyəcəm ki. Axı, o özdən sakit, fağır bir qız oxşayır. Nə çıxır elə fağırlardan çıxır da? Bugün nəsil üzünü göstərdi. Yasin, indi biz nəyəcəyik? Axı, hər şey qalibin adınadır. Hətta bizim yaşadığımız evdə. Bir bu qalmışdı. Nadirə, nə oldu? Gedirsiniz? Hə, gedirik. Yaxşı qulluq elədilər, narazı qalmadınız ki? Yox, sağ ol. Hə, nömrəni verə bilərsən, səndən söhbətim var. Onunla nə söhbətim var? Mənim səndən yox, onunla işim var. Bura bax, qardaş, sənin qardaşın zadını deyiləm. Başa düşmədim, nə deyirsən, Yaxşı, daha bəsdir. İkiniz də sakit olun. Qalib, mən özüm sənə zəng eləyəcəm, yaxşı? Tələsmə, mənim onu deyəcəyim bir-iki söz var. Nə deyəcək sənə? Gəl, gedək, gəl. Gözdə də, qoy sözümü deyək. Gəl, Behzad, lazım deyək. Serial Space Televiziyasının sifarişi ilə dublaj olunub. Sevgi məzarda, ürək azarda, axır bazarda, satıldı namus, nə qaldı yadda, məhəbbət adda, ayaqlar adda, atıldı namus. Ürəklər yara, taleylər qara, namussuzlara quduzdu namus. Satanlar satır, alanlar alır, para qəpiydən ucuzdu namus. Nə qaldı yadda, məhəbbət adda,
namussuzlara. Ziynetli namus, gayretli namus, bize Tanrı'dan neymetli namus. Sevgi mezarda, ürey azarda, ahır pazarda satıldı namus. Ne kaldı yatta, mehebbet hatta, ayaklar altta atıldı namus.